Antalya diplomatiya forumu çərçivəsində Cənubi Qafqazda sülh, inkişaf və bu çərçivədə qarşılıqlı əlaqələr mövzusunda panel iclası keçirilib. İclasda Azərbaycan prezidentinin köməkçisi, Azərbaycan prezidenti administrasiyasının xarici siyasət məsələləri şöbəsinin müdiri Hikmət Hacı və Ermənistan parlamentinin vitse-spikeri, Ermənistan-Türkiyə münasibətlərinin normallaşdırılması prosesində əsas şəxslərdən olan Ruben Rubinyan iştirak ediblər. İclasda Ermənistanla Azərbaycan arasında davam edən sülh danışıqları, bu müstəvidə atılan və atılacaq addımlar, Zəngəzur dəhlizi ilə bağlı müzakirələrə barlığı. Bildirilib ki, burada davamlı sülhün təmin edilməsi əsas məqsəddir. Bu iki ölkə və bölgə ilə yanaşı, Avropa İttifaqı üçün də mühüm məsələdir. Azərbaycan Ermənistan tərəfindən bəzi məsələlərə aydınlıq gətirilməsini, o cümlədən sülh müqaviləsinin bağlanılması və ümumiyyətlə bölgədəki məsələlər ilə bağlı Ermənistanın bəzi addımlarını atılmasını gözləyir. Azərbaycan da öz növbəsində bu addımları atır və atmaqda davam edir. Hazırda Azərbaycan gördüyü işlərlə bölgədə yeni əməkdaşlıq əlaqələrinin artırılması istiqamətində də fəaliyyətini davam etdirir. Qeyd edilib ki, Cənubi Qafqazda davamlı sülh hailə olmaq üçün Türkiyədə öz səylərini göstərməkdədir. Hökmat Haciyev sülh müqaviləsinin hansısa yan qüvvələrin təsiri olmadan Bakı ilə İrəvan arasında imzalanmasının və gələcəkdə bu müqavilələrin şərtlərinin əməli olunmasının vacibliyini vurğulayır. Qeyd edilib ki, Azərbaycan Cənubi Qafqazın transformasiyasına, sülh, təhlükəsizlik və əməkdaşlıq bölgəsi olmasını istəyir. Ruben Rubinyan Ermənistanın Azərbaycan daxilində hansısa ərazi iddiasının olmadığını, iki ölkənin bir-birinin ərazi bütövlüyünü tanıdığını. Bunun Azərbaycan prezidenti ilə Ermənistanın baş naziri arasındakı müzakirələri də qeyd olunduğunu deyib. Tədbir mövzу ətrafında müzakirələrlə davam etdirilib.